Azərbaycan Milli Elmlər Akademiyası Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunda görkəmli yazıcı Məmməd Səid Ordubadinin 150 illiyinə həsr olunan tarixi roman janrı, ədəbi ənənə və müasirlik mövzusunda hibrid formatda elmi sessiya keçirilib. Öncə mövzu ilə bağlı sərgi və slayd nümayiş olunub. Tədbiri giriş sözü ilə AMİA'nın vitse prezidenti Ədəbiyyat İnstitutunun baş direktoru akademik İsa Həbibbəy ilə açıb. Məmməd Səid Ordubadinin həm ictimai siyasi xadim kimi, həm də mütəfəkkir kimi gördüyü işlərdən bəhs eləyən akademik, institutda onun yaradıcılıq yolunun daim diqqətdə saxlandığını vurğulayıb. Ordubadini Azərbaycan ədəbiyyatının Lev Tolstoy adlandıran akademik qeyd eləyib ki, o Azərbaycan ədəbiyyatında ilk tarixi romanın müəllifidir. Alim bildirib ki, Ordubadinin əsərlərinin 8 cildliyi çap olunub. Vaxtı ilə qadağan edilən 1911-ci ildə işıq üzü görən Qanlı Sənələr əsəri arxiv açılandan sonra tapılıb və xarici dillərə tərcümə olunub. Bu şəhərdə adlı xatirə əsəri isə hələ də çap olunmayıb. Alim vurğulayıb ki, yazıçının 150 illiyinin qeyd olunması bizim Ordubadiyə yenidən qayıtmağa, ona müstəqillik gözü ilə baxaraq elmi cəhətdən dərk etməyə meydan açır. Bildirib ki, yazıçının 6000-dən çox əsəri var. Ulu Öndər Heydər Əliyev də Məmməd Səid Ordubadinin yaradıcılığına böyük qiymət verib. Akademik qeyd eləyib ki, institutun magistr və tələbələri onun yaradıcılığının araşdırılmasında yaxından iştirak etməlidir. Sonra ədəbi tənqid şöbəsinin müdürü, filologiya elmləri doktoru professor Vaqif Yusifli roman janrının inkişafında Məmməd Səid Ordubadi mərhələsi adlı məruzəsində yazıçının fəaliyyətindən danışıb. Bildirib ki, o Cənubi Azərbaycan həyatını, orada yaşayan yurtdaşlarımızın həyat tərzini və inqilabi mübarizəsini qələmə alan ilk yazıçılardan biri olub. Ordubadi milli mətbuatımızın inkişafında da mühüm rol oynayıb, keçən əsrin 20-ci illərində bu sahədə geniş fəaliyyət göstərib bir neçə qəzetin baş redaktoru olub. Qanlı Sənələr publisistik əsəri ilə ermənilərin ötən əsrin əvvəllərində Azərbaycan türklərinin başına gətirdikləri faciələri ürək yanığısı ilə təsvir edən ilk yazıçıdır. O həm də 30-a yaxın irili xırdalı dram əsərinin, həmçinin bir sıra opera librettolarının müəllifidir. Məmməd Səid Ordubadinin Xatirə Muzeyinin direktoru Lalə Abbaszadə Məmməd Səid Ordubadinin dramaturgiyası adlı məruzə ilə çıxış eləyib və elmi işçi İradə Quliyeva muzey haqqında ətraflı məlumat verib. Sessiyada filologiya üzrə fəlsəfə doktorları Elnarə Qaragözova tarixi və bədii həqiqət və Elmira Babayeva Məmməd Səid Ordubadi ədəbi tənqiddə mövzusunda məruzələrlə çıxış eləyiblər. Lamiya Orucova, Ramil Əzizov, Vaqif Vahamzadə.